Salam əziz izləyicilər, hörmətli valideynlər. Hər birinizi xoş gördük. Mən Gülbağda Leysanova Erkən Uşaqlıq Dövründə İnkişaf Layihəsinin nümayəndəsi qismində bugün sizinlə birlikdə olacağım. Bugünkü canlı yayımımızın qonağı Azərbaycan Dövlət Pedagoji Universitetinin müəllimi, pedagog Xalidə Həmidovadır. Salam Xalidə xanım, xoş gördük sizi. Təşəkkür edirəm ki, dəvətimizi qəbul edib gəlmişsiniz. İcazənizlə layihə haqqında qısa bir məlumat verim, daha sonra müzakirəmizə başlayaq. Əziz izləyicilər, diqqətinizə çatdırım ki, Avropa İttifaqının maliyyə dəstəyi ilə UNICEF-in Azərbaycandakı nümayəndəliyi və Regional İnkişaf İctimai Birliyinin birgə həyata keçirdiyi Erkən Uşaqlıq Dövründə İnkişaf Layihəsinin məqsədi 0-8 yaş dövründə uşaqların sağlamlığı, düzgün qidalanması, təlim tərbiyəsi və s. mövzularda valideyn və mütəxəssisləri marifləndirməkdir. Bu məqsədlə uşaqların Erkən İnkişafı Resurs Mərkəzinin və portalın yaradılması nəzərdə tutulur. Eyni zamanda sosial şəbəkələrdə yaradılmış səhifələr vasitəsilə də marifləndirmə işləri aparılır. Hazırki canlı yayımın məqsədi də məhz bu məqsədə xidmət edir. Əziz valideynlər, bildiyiniz kimi təhsil bizim cəmiyyətdə xüsusi əhəmiyyət kəsb edir. Cəmiyyətimizin özünə məxsus təhsil mədəniyyəti var. Ta erkən yaşdan uşaqların təhsillənməsinə, təlim tərbiyəsinə xüsusi diqqət yetiririk. Ancaq erkən yaş həssas dövr olduğuna görə, bütün inkişaf sferalarında olduğu kimi uşağın təhsilinə də ehtiyatla yanaşmaq, incə məqamları nəzərə almaq lazımdır. Onu da qeyd edək ki, erkən uşaqlıq dövrü qismən qısa müddət, yəni 0-8 yaş dövrünə əhatə etdiyinə görə, bu dövrdə təhsil şərti olaraq iki təhsil mərhələsini görürük. Bunlardan ilki məktəbə qədər təhsil, digəri isə məktəbə hazırlıq mərhələsidir. Hər iki mərhələnin əhəmiyyətini və özünə məxsus xüsusiyyətlərini ətraflı müzakirə etmək üçün bu sahə üzrə geniş bilik və təcrübəyə malik Xalidə xanımı canlı yayıma dəvət etmişik. Əziz valideynlər, bir daha diqqətinizə çatdırım ki, canlı yayım zamanı əgər suallarınız olarsa, qonağımız Xalidə xanıma müraciət edə bilərsiniz, canlı yayım zamanı yaza bilərsiniz. Xalidə xanım, istərdim ki, ilk olaraq məktəbə qədər təhsil və onun əhəmiyyətindən bəhs edək. Buyurun. Deməli, mən də hər kəsi salamlayıram. Azərbaycanda məktəbə qədər təhsil sistemindən danışanda əlbəttə ki, son illərdə buna çox fikir verilir. Yəni, gördüyümüz kimi, yəni, dövlətimiz demək olar ki, çox qayğı göstərir məktəbə qədər təhsilə, bağçalar açılır, yeni bağçalar. Ancaq Azərbaycan Respublikasının qanunvericiliyinə görə Azərbaycanda məktəbə qədər təhsil, məktəbə qədər təhsil müəssisələri 3 tipdə mövcuddur. Birinci dövlət müəssisələridir, ikinci özəl müəssisələrdir, üçüncü isə bələdiyyə müəssisələridir. Yəni, bələdiyyə məktəbə qədər təhsil müəssisələri hələ mövcud deyil, yəni Azərbaycanda. Ancaq dövlət və özəl məktəbə qədər təhsil müəssisələri çox geniş vüsət tapıb, yəni çoxluq dövlət müəssisələridir və müəyyən qədər özəl müəssisələridir. Var. Və məktəbə qədər təhsil dövrü Azərbaycanda 0-6 yaş dövrü kimi qəbul olunur, ancaq bağçalara, yəni məktəbə qədər təhsil müəssisələrinə qəbul 1-6 yaş dövrünü əhatə eləyir və bu dövrdə əlbəttə ki, biz uşaqların inkişafını, onların həyatı bacarıqlarının inkişafına önəm veririk və Azərbaycan təhsil qanununa görə biz yeni kurikulumlar, yəni məktəbə qədər təhsil kurikulumlarına, məktəbə qədər təhsilin inkişafına xidmət göstəririk və burada əsasən biz məktəbə qədər yaş dövründəki uşaqları 4 istiqamətdə inkişafını tənzimləyirik və belə deyək də, bu dövrdə uşaqların əsas vacib olan, yəni əsas inkişafına xidmət eləyən 4 istiqamətin ən vacibi, yəni belə deyək də, birinci növbədə fiziki inkişafı, sağlamlığı və təhlükəsizliyidir və buna görə də bu bizdə ilk növbədə, yəni ilk pillədə durur. Düzdür, əslində 4 inkişaf sahəsinin 4-ünün də çox böyük əhəmiyyəti var. Lakin birinci biz başlayırıq uşağın sağlamlığından, onun təhlükəsizliyindən və fiziki cəhətdən inkişafından. Və bu inkişaf sahəmizin
içərisinə, uşaqların gigiyenik qaydalara, tələblərə belə deyim, riayət etməyi 1 yaşından 6 yaşına qədər hansı mərhələlərlə, hansı pillələrlə inkişaf etdirilməsi çox göz önünə çəkilir və lazımı gigiyenik tələblər, onların masa arxasında davranışları ola bilər, onların fiziki inkişafı, kiçik motorikasını, böyük motorikasının inkişafını pilləli şəkildə, yəni 1 yaşına 6 yaşına qədər dövrdə hər il üçün ayrıca standartları var və bu standartlarla, bu kurikulumların köməyi ilə biz uşaqların inkişafını həyata keçiririk. İkinci, biz ən çox əhəmiyyət, yəni bugün Azərbaycan valideynlərin belə deyə, çox əhəmiyyət verdiyi bir inkişaf sahəmiz var. Bu idraki inkişafdır. Yəni daha çox Azərbaycan yəni belə deyək də valideynləri, bizim valideynlərimiz daha çox idraki inkişafdır. Yəni uşaqlara daha çox bilik verməyə üstünlük verirlər. Lakin bizim məktəbə qədər yaş dövründə idraki inkişaf dedikdə daha çox üstünlük verdiklərimiz nədir? Uşaqların ətraf aləmdə onu ətraf aləmdə, yəni ictimai həyatda, təbiət hadisələrində baş verən bütün hadisələri öyrənməsi, onları düzgün qavraması, onlara necə belə deyək də hər şey tanımasını daha çox əhəmiyyət veririk və bu 1 yaşından başlayır. Yəni məsələn 1 yaşında biz əşyaları göstərməyi öyrədirik, yəni tanısın və göstərsin, daha sonra ona adlandırmağı öyrədirik, daha sonra onların əhəmiyyətini, məsələn həyatda onlara necə kömək edəcək hansı formada onu istifadə edə biləcəyi ilə bağlı məlumatları və eyni zamanda o öyrəndiklərinin hər birini öz həyatında necə tətbiq etməyi, onlardan necə istifadə etməyi öyrətməyə çalışırıq. Məsələn, ola bilər ki, ətraf aləmlə tanışlıq deyəndə biz ekoloji, təbiət hadisələri ilə bağlı da ola bilər, hər nəsə öyrədirik və yaxud da elə bugünkü günümüzün ən böyük, belə deyim, vacib şərti əl yumaqdır, gigiyenik qaydaları tələblərinə cavab verməkdir. Məsələn, biz çox körpə yaşlarından uşaqlarda bu bacarıqlara üstünlük veririk. Yəni, bu bacarıqların inkişafına başlayırıq. 1 yaşından düzdür, biz sabınla başlamırıq uşağın, ancaq artıq 3 yaşında tam olaraq sabından necə istifadə etmək, sabınla necə əl yumaq, hansı formada əl yusaq daha təmiz olur. Bu bacarıqlar il keçdikcə uşaqlara 6 yaş dövrünə qədər tam olaraq öyrədilir. Və burada sadə məntiqi riyazi bacarıqlar var və eyni zamanda bugün çox vacib olan məsələ nitq inkişaf məsələsi var. Hansı ki, biz uşaqlara hər şeyi öyrədirik, ancaq nitq inkişafı biraz çox böyük problem yaşayırıq bu ilə bağlı. Çünki bağçalarda nitq problemləri olan uşaqlar həddindən çoxdur və bunu deyim ki, bu fiziki olaraq, yəni fizioloji uşaqlarda baş verən forma deyil, bu belə süni formada yaradılmış bir qüsurlardır. Yəni, mən bilmirəm bunu mütəxəssislər, daha çox logopedlər daha düzgün adlandıra bilərlər. Sadəcə, mən bir pedaqoq kimi buna yanaşıram. Çünki bağçalarda bizim gördüyümüz uşaqlarda nitq qüsurlarının olması daha çox bir neçə dildə cizgi filmlərinə və yaxud da verilişlərə baxmağından bu əmələ gəlmiş bir qüsurlardır. Məsələn, biz Adəm Günəşin kitabını mən oxumuşdum. Orada Adəm Günəş yazır ki, ən zərərli 3 vərdiş, 3 fəaliyyət var ki, bizim bugün uşaqlarımızın gördüyü biri televiziyadır, biri kompüter telefondur. Üçüncüsünü də biraz yanaşması fərqlidir, ev tapşırıqları olaraq adlandırır bunu və biz təsəvvür edin ki, 5-6 yaşlı uşaqları ev tapşırıqları ilə yüklüyürük və bu onların nə qədər mənfi təsir göstərir və nitqin inkişafının nitqində qüsurların deməyək, belə deyək, nitqində bəzi çatışmamazlıqların, bəzi geriliklərin olması sırf bu problemlərdən qaynaqlanır. Valideynlər çox nəzarət etməlidirlər ki, uşaq birinci bir dildə tam danışsın, tam onu belə deyə mənimsəsin, ondan sonra ikinci dil öyrətməyə çalışsınlar və bizim üçüncü daha çox uşaqlara inkişaf etdirməyə çalışdığımız bir məsələ yaradıcı, estetik yaradıcı inkişafdır. Yəni biz çalışırıq uşaqlar hər şeyi yaradıcı yanaşsınlar, estetik inkişaf etsinlər, estetik zövqlər
bilikləri formalaşsın. Burada daxildə onlar musiqi, rəsim, yapma, əmək bacarıqlar. Bunların hər biri məktəbə qədər yaş dövründə bir bacarığa çevrilir. Və bugünkü gün çox əhəmiyyətli olan məsələ sosial-emosional inkişaf. Sosial-emosional inkişaf, bəli, burada valideynlərin çox böyük rolu var, hansı ki uşaq anadan olan gündən bu sosial-emosional, sosial-mənəvi dəyərlərin inkişafı birinci onların üzərinə düşür, daha sonra məktəbə qədər təhsil müəssisələrinin, müəllimlərin və digər qurumların üzərinə düşür və biz çox bu ilə bağlı da demək olar ki, bəzən çox problemlər yaşayırıq. Ancaq biz çalışırıq ki, bu fəaliyyəti daha fərqli bir yönə çevirək, daha inkişafında, uşaqların inkişafına bunun əhəmiyyətli dərəcədə bağçada dəyişməsini istəyirik. Bəzən olur, valideynlərlə problemlər yaşayırıq. Ancaq ola bilər ki, yəni bəzən valideynlərin belə deyək də valideynlərin bizə tepkiləri belə deyim ilə rastlaşırıq. Reaksiyaları ilə bəli rastlaşırıq və bu bunu aradan qaldırmaq üçün əminəm ki, bizim Azərbaycan tərbiyəçiləri, mütəxəssisləri çox belə deyək, əziyyət çəkirlər və çalışırlar mənə elə gəlir. Və məncə bugün məktəbə qədər təhsil Azərbaycanda bu 4 inkişaf sahəsinin daha düzgün formada inkişaf etdirsə, tam olaraq hazır məktəbə hazır olan uşaq ötürmüş olar bağçalar, məktəbə hazırlıq qrupları. Çox təəssüf edirik ki, bugün ən böyük problemimiz valideynlər bizi də başa düşmürlər ki, biz uşaqlara həyati bacarıqlar verməyə çalışırıq. Yazı, oxu, bunların hər biri məktəb yaş dövründə, yəni 6 yaşından yuxarı dövrdə onsuz da uşaqların məktəbə gedərkən öyrənəcəkləri fəaliyyətlərdir. Bugün biz uşaqları çox üzr istəyirəm, ayaq yoluna gedə bilmir. Məktəbə gedir birinci sinifə, ayaq yoluna sərbəst gedib gələ bilmirsə, bu artıq uşaqlarda həyati bacarıqların düzgün formalaşmamasıdır. Və biz məktəbə qədər yaş dövründə çalışırıq bu həyati bacarıqların tam olaraq formalaşmasına üstünlük verək. Yəni yazı, oxu, digər bilik sahələri hansı ki məktəbdə artıq uşaq saymaqdır. Məsələn, düzdür biz saymağı müəyyən qədər məsələlər qurmağı bağçada ancaq 10 dairəsində öyrədirik. Valideynlərin tələbləri çoxdur. Uşaq 100 dairəsində saysın, vursun, çıxsın, bölsün. Yəni bu çox yəni yaş dövrünü əhatə eləməyən bir şeydir. Yəni mütəxəssis olaraq biz valideynlərə bunu məsləhət görmürük. Yəni daim da bu ilə bağlı valideynlərlə maarifləndirici söhbətlər aparırıq. Məktəbə qədər təhsil dövrü ilə bağlı, yəni qısa şəkildə bu formada məlumat verdim. Əgər başqa məlumat əldə etmək istəyirsinizsə, buyurun deyin mən. Valideynlərin ümumiyyətlə dediyiniz kimi diqqətli olmalı olduqları nüanslara toxunduz. Bəs uşaqlarını bağçaya qoya bilməyən valideynlər də var. Onlar ev şəraitində alternativ mühit yarada bilərlərmi? Bu mümkündürmü? Əslində, belə deyək də, Azərbaycanda məktəbə qədər təhsil müəssisələri 16-20% əhatə eləyir uşaqlarımızı. Yəni, həm yaş dövrünün uşaqlarını, yəni bir az az bağça məktəbə qədər müəssisəmiz var. Ancaq məktəbə hazırlıq qruplarının açılmağı ilə bir çox uşaqların artıq 5-6 yaş dövründə ən azından məktəbə qədər belə deyək də məktəbə hazırlıq qruplarına, məktəblərdə açılan məktəbə hazırlıq qruplarına gedərək müəyyən qədər təhsilə adaptasiyalarını hazırlayırıq. Və sizin dediyiniz sual, yəni 5 yaşına qədər uşaq necə eləyər, valideynlər nə eləyə bilərlər? Düz Azərbaycanda alternativlər var ki, inkişaf mərkəzləri var, müəyyən kurslar var, müəyyən yerlər var. Oralara, yəni həmin müəssisələrə uşaqları apara bilərlər. Yox, bunu da etmək mümkün deyilsə, əlbəttə ki biz evdə mühitin məktəbə qədər təhsil, yəni bağça mühitinin müəyyən qədər yaradılmasına məsləhətlər görürük və bununla bağlı bir çox kitablar var, hansı ki valideynlər bu fəaliyyətlə məşğul ola bilərlər, bunu yerinə yetirə bilərlər. Əsas məsələ bu mühitin düzgün qurulmağıdır, yaşa uyğun qurulmağıdır. Biz bilməliyik ki, uşaq 1 yaşına qədər dövrdə tamamən fərqli bir inkişaf dövrü keçir. 2 yaşına tamam fərqli, 3 yaşına tamam fərqli. 3-6 yaş arasında müəyyən qədər temp, belə deyim, sürət azalır və müəyyən
oxşarlıqlar var həmin inkişaf. Ancaq bu erkən yaş dövründə, yəni 3 yaşına qədər olan dövrdə tamam fərqlidir. Hər yaş üzrə tamam fərqli inkişaf fəaliyyətlər olmalıdır. Valideynlər əsasən evdə uşaqların fərdi xüsusiyyətlərini nəzərə alaraq fəaliyyətlər təşkil etməlidirlər. Məsələn, bəzən olur ki, biz görürük ki, uşaq otağında, uşaq otağına daxil olanda və yaxud da evə daxil olanda, evdə o qədər oyuncaqlar uşaq otağında, hansı ki, o oyuncaqların ümumiyyətlə xüsusiyyətlərini, nə lazım olduğunu, hansı yaş dövrünə lazım olduğunu valideyn bilmir. Sadəcə olaraq mağazaya girirlər, alırlar, yığırlar və bununla heç uşağın oynamağa vaxtı olmur. Ancaq valideyn düşünməlidir ki, bəzən olur ki, məsələn, konstruktor dediyimiz quraşdırmalar, müəyyən legolar var. Bunlar valideyn bunu alır ancaq uşağın saatlarla bəzi uşaq var ki, saatla oturur, həmin legolarla, quraşdırmalarla oynayır və buna hövsələsi var demək uşağın. Oturur, sakitçiliyini tənzimləyir və oynayır. Ancaq bəzən valideyn alır və məcbur edir ki, uşaq otursun həmin oyuncaqla oynasın. Uşağın buna oturmağa hövsələsi yoxdursa, uşaq topla oynamaq istəyirsə, daha hərəkətli bir oyuncaqla oynamaq istəyirsə, valideynlər bunları nəzərə alaraq uşaqların fərdi xüsusiyyətlərini, onların şəxsiyyət kimi formalaşmasına xidmət edən, onların sırf öz övladının, yəni xüsusiyyətlərini nəzərə alaraq oyuncaqlar almalıdırlar, onlara təhsil mühiti yaratması üçün hər yaş dövrünə uyğun, düzgün fəaliyyətlər təşkil etməyi tənzimləməlidirlər. Bu çox böyük bir yəni mövzudur əslində. Hər yaş dövrünə biz ayrıca fəaliyyətlər təklif eləyirik valideynlərə. Normalda yaxşı olar ki, uşaqların uşaq otağında daha az oyuncaq olsun və belə deyək də ona lazım olan əşyalar olsun. Bəzən elə uşaqlarla rastlaşırıq, bağçalarda belə uşaqlar çox olur. Oyuncaqla oynamağı xoşlanmır, müəyyən əşyalarla oynayır. Evdə olan belə deyək də əşyalarla oynayır. Məsələn Maria Montessori'nin yox, onun fəaliyyətinə, fəlsəfəsinə istinad eləyən bir türk yazarlarından indi adını deyə bilməyəcəm, ancaq Montessori'ya uyğun evdə şəraitin ya evdə fəaliyyətin təşkil edilməsi belə bir kitab var və orada çox maraqlıdır hər yaş dövrü üçün oyuncağın, hər yaş dövrü üçün nəyin necə düzəldilməsini göstərir. Hətta belə deyək, o əşyanı ala bilmiriksə, biz özümüz internetdə həddindən çox oyunlar var ki, valideynlər həmin oyunlarla uşaq oyunları özləri düzəldərək oynayaraq uşaqlara təxəyyülünü, təsəvvürünü, onların idraki bacarıqlarını inkişaf etdirə bilərlər. Yəni bu oyunlar daha çox yaxşı olar ki, 3 yaşına qədər dövrdə onların hiss etmə bacarıqlarını inkişaf etdirən oyunlar olsun. 3-4 belə deyək də 4-5 yaş arasında daha çox onlar 3 yaşa qədər sensomotor bacarıqlarını bildik, kiçik motor bacarıqlarını, ondan sonra daha 3 yaşına sonra isə idraki bacarıqlarını inkişaf etdirən oyunlar olsun. Biz belə deyək də əslində 3 yaş dövrü uşaqların daha çox özünə güvənən 3-4 yaş dövrü, daha çox özünə güvənən dövrüdür. Hər şey edə bilərəm kimi yanaşan dövrdür. Daha yaxşı olar ki, valideynlər bu yöndə uşaqlarla oyunlar oynasınlar, onların yaş dövrünə uyğun oyunlar təklif eləsinlər və belə deyək, onların oynaya bilməyəcəkləri, sona qədər çatdıra bilməyəcəkləri oyunları verməsinlər. Çünki onda özgüvənləri aşağı düşür. Çünki bu dövr, yaş dövrü həqiqətən uşağın özünə inamının artdığı bir dövrdür və valideyn daha mürəkkəb bir fəaliyyəti uşağa təklif eləyir. Uşaq o fəaliyyəti yerinə yetirə bilmədikcə artıq başlayır digər yaş dövrlərində geri qalmağa. Yəni, yaxşı olar ki, valideyn hər dəfə öz uşağının potensial imkanını ölçə bilsin, görə bilsin, hiss edə bilsin əsasən. Yəni, öyrətmək daha çox hiss etməkdir və o hiss etdikdə mənə elə gəlir ki, o fəaliyyəti düzgün təşkil edə bilərlər valideynlər. Yəni, biz valideynlər daha çox belə məsləhət veririk ki, öz uşağınızı tanıyın, birinci ondan başlayın. Yəni, mən istəyirəm, yox, uşaq nə istəyir? Buna baxaq. Yəni, daha çox uşağın istəklərinə uyğun. Bizim valideynlər daha çox mənim istəyim, mənim ambisiyalarım deyib yanaşırlar məsələyə və buna görə də uşaqlarımızda müəyyən qədər
geriləmələr, müəyyən idraki inkişafda geriləmələr baş verir, başlayır belə deyə. Daha mümkündürsə uşaqların istəklərini, uşaqların potensial imkanlarını nəzərə alaq. Bu, yəni ən böyük məsləhətimiz budur valideynlərə evdə təşkil etmək. Belə də ki kitablar var çoxlu. Həm hansı ki o kitablardan valideynlər, məsələn 5-6 yaş dövrü üçün kitablar var, 3-4 yaş hər bir yaş dövrü üçün kitablar var. Alıb istifadə edə bilərlər. İş dəftərləri var, onlar götürüb rəngləmələr var. Və daha çox bir məsələni qeyd edeyim. Valideynlər daha çox uşaqların yazı yazmaqlarına üstünlük verirlər. Ancaq biz düşünməliyik ki, yazı yazmağa qədər dövrdə uşağın əl motorikası düzgün inkişaf etməlidir. Aha. Ki, uşaq bu qələmi birinci sinifə gedəndə düzgün tuta bilsin. Və bunun üçün valideynlər xırda yazılardan yox, hansı ki onlar istəyirlər bunu etmək. İri, daha iri həcimli şəkillər götürə bilərlər və uşaq boyamağı öyrənsin. Bu zaman 6 yaşında bəli, gözəl xətti olacaq, çünki motorikası düzgün inkişaf edib, kiçik motorikası. Elə canlı yayım zamanı valideynlərdən gələn suallar da var. Bir xanım belə bir sual ünvanlayıb ki, birinci sinifə gedən uşaqlardan yazı və oxu bacarıqları tələb olunur. Sizcə məktəbə qədər dövrdə oxu və yazı vərdişləri aşılanmalıdır mı? Aha. Əslində belə bir bacarıq heç bir məktəbdə, yəni tələb olunmur normada bizim məktəblərimizdə, yəni Azərbaycan təhsil sistemində olan birinci sinifə qəbuldu, birinci sinifin yaş dövrü üçün, yəni birinci sinifdə belə bir tələbimiz yoxdur. Mən bilmirəm də xanım hansı məktəbdə belə bir şey görüb. Yəni yazı yazmağı məktəbdə öyrədirlər. Məktəbə qədər yaş dövründə, yəni bu adətən bu hərf məsələsi, savad təliminin savad təlimi məsələsi 5-6 yaş dövründə, yəni məktəbə hazırlıq qruplarında öyrədilməyə başlayır. Ancaq bu yazı bacarıqları deyil. Bu sadəcə olaraq çap hərflərini biz uşaqlara tanıdırıq. Sən məsələn, ola bilər ki, hər hansı bir çap hərfi ilə yazılan bir yazını çox qısa, 1 hecalı, məsələn, 2 hecalı qısa sözlər, 4 hərfdən, 5 hərfdən ibarət olan sözləri uşaq görərkən oxuya bilsin, öz adını ən azından görərkən tanıya bilsin. Çünki bağçada, bizdə bağçada hər yerdə uşaq öz adı ilə, öz işarəsi ilə rastlaşa bilər və bunu görə bilsin. Və biz sadəcə olaraq 5-6 yaş dövründə çap hərfləri ilə həmin hərfləri ilin sonuna qədər sadəcə o tanıma məqsədi ilə, yenə deyirəm, bunu məktəb tələb eləyir və yaxud da yazmaq məqsədi ilə öyrətmirik. Yəni, belə bir tələb yoxdur və mən bir mütəxəssis olaraq əlbəttə ki, buna çox pis baxıram ki, bugün valideynlər kütləvi şəkildə müəllimləri, məsələn, mən məktəbə hazırlıq qrupları ilə işləyirəm, məktəblərdə olan müəyyən metodiki tövsiyələr göstərirəm, müəyyən qədər dərsliklərim, məsələn, mən dərsliklərin müəlliflərindən biriyəm, istifadə olunan harası məktəb hazırlıq qruplarında. Biz orada belə yazı ilə bağlı heç nə verməmişik. Yəni orada çox iri həcimli, məsələn, ola bilər ki, bu hündürlükdə hərflərdir. Uşaq o hərfin qırıqlarını, qırıq-qırıq məsələn şəkillər verib onun üzərindən gedir hərfi tanımaq üçün. Hərfi yapa bilər plastilindən, hərfi məsələn iplə hərf düzəldə bilərik, qumun üzərində hərf cıza bilərik. Və yaxud da şəklini çəkə bilərik hərfi, hərf rənglənməsi verə bilərik. Uşaqları daha çox cəlb etmək üçün. Bəli, yəni sadəcə ağıllarında qalsın deyə. Həm də yaddaşlarında qalsın deyə. Bu cür fəaliyyətlər təşkil edirik. Biz nə vadə olaraq uşağın əlinə qələm verib bu fəaliyyəti təşkil etmirik. Yəni yazı, yəni hüsn xətt belə deyək də. Hətta belə deyim də, məktəbə qədər mütəxəssislərə bizdə hüsn xətt dərsləri keçirmir. Bu yalnız ibtidai sinif müəllimlərinə öyrədilir. Bəli. Yəni hüsn xətt elə bir şeydir ki, bu yalnız ibtidai sinif mərhələsində, yəni universitetlərdə onlar üçün keçilir. Və bunun qaydalarını yalnız onlar bilir. Yəni bu dövrdə heç kəs onu eləyə bilməz. Yəni bu uşağa birincisi ziyandır. Yəni çox sadə bir məsələni mən qeyd edeyim. Baxın, mən indi bunu yəqin göstərə bilərəm bu şəkildə. Əgər biz balaca bir damanın içərisinə uşağa veririk ki, A hərfi yaz bura. Və uşaq bizim üçün çox asan bir şeydir bu cızığı bura çəkmək. Ancaq uşaq bunu etmək üçün var gücü ilə qələmi sıxır. Və bu qələmi sıxmaq onun artıq motorikasına bir ziyan verir və bunu düz yaza bilmək üçün uşaq çox, yəni nə qədər gərilir və mümkün qədər vərəqə yaxın istiqamətə gəlir.
Birincisi bu uşağın gözünə ziyandır. İkincisi bu beynə gedən sinirlər, barmaq uclarımızda informasiya ötürücülərimiz də bunları zədələyirik. Uşaq yəni qələm özü çox ağır bir şeydir. Hı-hı. Əslində həmin yaş dövründə biz sadə qələmlə, yəni karandaşla belə deyək də adi qara karandaşla istifadə edərək işləməliyik. Qələmlə yox. Və bunu edərkən siz görün uşaq nə qədər əziyyət çəkir, gərilir, psixoloji gərginlik Hı-hı. yaşayır. Birincisi onun qorxusu var ki, mən bunu düz yazmasam anam ya məni vuracaq ya acıqlanacaq və bunun gərginliyi var. İkinci mümkün qədər vərəqi çox ruçkanı çox sıxır və mümkün qədər vərəqi çox yaxın istiqamətə gəlir. Bu göz gözün rakusunu səhv eləməsi deyilir. Pozulmasına gətirib çıxartır. Uşağın barmaqlarında əyri, hamımızın barmaqları əyridir. Çünki hamımız vaxtından əvvəl yazı yazmağa başlamışıq. Estetik cəhətdən görünüşü düzgün formalaşdırmır. Yəni fərqli bir yanaşma və uşaq həqiqətən psixoloji gərginliyə gəlir. Bunun hər şeyin öz vaxtı var. Valideynlər tələsməsinlər. Hamımız yazı yazmağa öyrənmişik. Birinci sinifdə öyrənsin də bunu və müəllimlərdən məktəbə hazırlıq qrupunda tələb etsinlər ki, öyrətmə yazmağı. Oxumağı ola bilər öyrətsin, ancaq yazmaq məncə bu çox ziyanlı bir şeydir. Yəni göstərdiyim kimi ən azından bunu bir dəfə valideyn izləsin, görsün ki, uşaq nə qədər gərilir bu prosesdə. Elə yeri gəlmişkən məktəbə hazırlıq prosesinin mahiyyətindən biraz məlumat versək sevinərik. Məktəbə hazırlıq prosesinin mahiyyəti nədir? Niyə vacibdir? Bununla bağlı. Aha. Deməli, əslində məktəbə hazırlıq dövrü bağçada, yəni belə deyək də varislik deyilən bir məsələ var. Hər məsələn biz bağça məktəbə qədər təhsil dövrünü 3 yaşına qədər birinci körpələr qrupu, ikinci körpələr qrupu, orta qrup, böyük qrup, məktəbə hazırlıq qrup kimi bölürük. Yəni burada 1 2 2 3 3 4 4 5 və 5 6 yaş qrupu. Və burada biz davamlı şəkildə, yəni ən sadədən mürəkkəbə doğru məktəbə hazırlıq dövrünün sonuna qədər fəaliyyəti təşkil edirik. Və bugün biraz orada məktəbə hazırlıq qruplarına gedən uşaqlar sırf evdən getdikləri, bayaq dediyimiz kimi bağçaya getməyən uşaqlardır. Və bu uşaqlar o əvvəlki etapları sıralanmış formada keçməyiblər. Yəni pərakəndə formada valideynin özünün bildiyi yanaşması hansı formadadır bu şəkildə aparılıb. Və bu məktəbə hazırlıq dövrü də bayaq biz hansı məktəbə hazırlıq qruplarında biz mən bayaq sadaladığım fiziki inkişaf, sağlamlıq, təhlükəsizlik, idrakın inkişafı, estetik yaradıcı inkişaf və sosial emosional inkişaf formatında, yəni bu inkişaf sahələri üzrə aparılır. Yəni məktəbə hazırlıq dövründə məzmun xətti yoxdur. Konkret olaraq biz uşağa məzmun vermirik, məzmun öyrətmirik. Yəni belə deyək də biologiyanın məzmunu var, botanika, Azərbaycan dilinin məzmunu var və yaxud da riyaziyyatın məzmun xəttləri var. Məktəbə qədər yaş dövründə məzmun xətti yoxdur. Sadəcə olaraq inkişaf sahələri var. Bu deməkdir ki, məktəbə hazırlıq dövründə uşaq sadəcə olaraq lazım olan dövrə hazırlanır, inkişaf etdirilir. Yəni bu dövr uşağın adaptasiya olunan dövrüdür və çox çətin bir dövrdür əslində. Baxın, uşaq oynayır, daim oynayır. Uşaq oyun dövründən birdən-birə part arxasına keçmək məcburiyyətindədir. Bu məcburiyyət birinci sinifdən başlayır əslində. Yəni və məktəbə hazırlıq dövrü bu iki dövr arasındakı bir körpüdür. Və bu körpünü elə qurmaq lazımdır ki, uşaq bu dövrdə artıq məktəbdən belə deyək də bezməsin. Məktəbə belə deyək də bezdirici bir yer kimi baxmasın. Məktəbə hazırlıq qruplarında iş elə təşkil olunmalıdır ki, onun həm oyunu yerində qalsın, həm oynasın. Oynadığı müddətdə öyrənsin və həmin öyrəndiyi müddətdə bəzən o part arxasına keçsin və bunun vərdiş halına yavaş-yavaş adaptasiya olunsun. Gələn il gəlib birinci sinifdə oturanda bunu çox yük kimi qəbul etməsin. Ağlamasın valideynin dalınca. Dərsi, məsələn, bizdə uşaqların adaptasiyası bəzən olur ki, bir il çəkir birinci siniflərdə. Bu məktəbə hazırlıq dövrünün əsas mahiyyəti bundan ibarətdir. Uşaqların məktəbə adaptasiyasının
axıcı formada, yəni rahat keçməsi üçün tənzim olunan, yəni bu dövlətin əslində məqsədi buydur ki, uşaqlar adaptasiya olunsunlar, birdən-birə part arxasına gəlib aylarla valideynin dalınca ağlamasınlar. Yəni məktəbə qorxunc bir yer kimi baxmasınlar. Artıq bağçada bunu görürlər, məktəbə hazırlıq dövründə bunu görürlər bəli. Və məktəbdə. Və bu alışırlar. Bizim müəllimlərlə işlədiyimiz müddətdə ən çox müəllimlərə tövsiyə etdiyimiz məsələ odur ki, oynayaraq öyrədin uşaqları. Düzdür, bugünkü gün uşaqlarımız məktəb hazırlıq qruplarında part arxasında otururlar məktəb hazırlıq qruplarında. Ancaq hətta part arxasında ola-ola belə fəaliyyəti maraqlı eləmək olar. Fəaliyyəti daha belə deyim də hərəkətli etmək olar. Öyrətdiyimiz hər şeyi daha hərəkətli, daha belə deyək də maraqlı etmək olar. Çünki müəllim kreativ yanaşmağı bacarmalıdır hər bir şey. Və kreativlik bəzən düzdür, bizim indi müəllimlərimiz 1-ci ibtidai sinif müəllimləri məktəbə hazırlıqda işləyirlər, 4-cü sinifdə işləyirlər və eyni zamanda məktəbə hazırlıq qruplarında işləyirlər ki, müəllimlərə adaptasiya olsun uşaqlar artıq. Biraz onlar yorulurlar, düzdür, çətin olur onlara. Ancaq mənə elə gəlir ki, müəyyən uğurlarımız var. Yəni artıq neçə ildir məktəbə hazırlıq qrupları gedir məktəblərdə və artıq müəllimlər öyrəşiblər buna və çox maraqlı dərslər keçməyə başlayırlar. Son illərdə mən müşahidə edirəm, çox maraqlıdır. Mənə elə gəlir ki, müəyyən bir neçə ildən sonra çox uğurlu nəticələr əldə eləyəcək bu sahədə. Elə valideynlərimizdən gələn bir sualdan biri də məktəbə hazırlıq dövründə dünya təcrübəsindən hansı yeniliklərin tətbiq edilməsi sizcə daha səmərəli olardı? Aha. Əslində bizim kurikulumlarımız hazırlanarkən biz onu hazırlayarkən əslində bir çox dünya təcrübəsinə istinad elədik. Burada Finlandiya bugün adı çəkilən, ən çox adı çəkilən təhsil sahəsində ilk pillələrdə duran ölkələrdən biridir. Singapurdur, Amerikadır, bir çox sonra Estoniyadır, yəni ilk sıralarda duran ölkələrin kurikulumları araşdırıldı və demək olar ki, bizim standartlarımız bugün mükəmməl belə deyim, beynəlxalq təcrübə öyrənilmişdir. Lərək işlənmiş standartlardır. Əgər valideynlər də belə deyə də bu standartlardan istifadə eləyərək uşaqlarının əslində inkişafını evdə tənzimləyə bilərlər. Çünki standartlar tam olaraq açıq, aydın yazır ki, hansı yaş dövründə uşaq hansı fəaliyyətlə məşğul olmalıdır. Və məsələn, biz bugün daha çox valideynlərin maraqlandığı bir fəlsəfə var, yanaşma var, belə deyək, Montessori yanaşması. Əslində Montessori yanaşması düzdür, müsbət cəhətləri də var, çünki uşaqların sərbəst, əgər onu düzgün yerinə yetirsək, sərbəst uşaq, özünü idarə eləyə bilən uşaq, özünə inkişaf etməyi bacaran uşaq, yalnız fasilitatorun köməyi ilə, belə deyək də, onun işinə qarışmadan, kənardan müəyyən yollar göstərilməklə inkişaf eləyən uşaq fəlsəfəsi var orada. Sadəcə olaraq, Maria Montessori bu fəaliyyəti işləyərkən, yəni bu yanaşmanı işləyərkən, sırf əlilliyi olan uşaqları nəzərdə tutmuşdu və orada çox sadə, primitiv hər bir şey hazırlanır və belə deyək də, əlilliyi olmayan uşaqların 3 yaşına qədər olan dövrü əhatə edən dövrdə bu uşaqlar üçün normal bir fəaliyyətlərdir. 3 yaşından sonra isə bu fəaliyyətlərin çoxu çox primitiv qalır. Yox, əgər burada müəllim daha yanaşması fərqli olsa, daha kreativ yanaşsa, ola bilsin ki, bu fəaliyyətləri 6 yaşına qədər inkişaf etdirmək olar. Ancaq bugün ən çox araşdırılan, dünya təcrübəsini araşdırılan belə deyək, ölkə Finlandiyadır və biz də Finlandiyanın təcrübəsini öyrənirik və tətbiq etməyə çalışırıq. Belə deyək də, bu yanaşma, məktəbə hazırlıq qruplarında istifadə olunan standartlar, bugün istifadə olunan kitablar belə deyək, hətta dərsliklər bu il üçün işlənmiş dərsliklər. Sırf bu ölkələrin sadaladığım, adlarını sadaladığım ölkələrin təcrübəsindən istifadə olunaraq hazırlanmış dərsliklərdir. Mənə elə gəlir ki, daha çox Finlandiyanın yanaşması
burada sadəcə olaraq bizim uşaqlara onu tətbiq etmək biraz çətindir. Çünki orada tamam fərqli bir yanaşma var, fən yoxdur, məşğələ yoxdur. Yəni uşaq sadəcə olaraq öz istəyi ilə hər bir fəaliyyətə qoşula bilər. Biz də hələ ki ona hazır deyirik. Çünki sovet ideologiyası hələ də bizim müəllimlərimizin belə deyək beynindədir və valideynlərimizin eyni zamanda tələbidir. Biz əgər məsələn valideyn bu sualı verir, mən Finlandiya yanaşmasını belə deyək də desəm ki, araşdırın, həmin valideyn onu araşdırsa, əlbəttə ki o razı olmayacaq ki, bu tətbiq olunsun bağçalarda. Yəni ancaq dünyada ən çox belə deyək bu gün populyar olan Finlandiya beynəlxalq təcrübəsidir. Yəni belə Finlandiyanın təcrübəsidir. Bəs müşahidələr göstərir ki, valideynlər tədris proqramının ağır olmağından şikayətlənirlər. Bununla əlaqədar soruşmaq istərdim ki, 0-8 yaş arası uşaqlarda təhsil yükü nə qədər olmalıdır? Belə deyək də, məktəbə qədər yaş dövrü tamam fərqlidir. Artıq 6-8 yaş arası tamam fərqli bir formadır. Biz götürək ki, əgər məktəbə qədər yaş dövrünü nəzərdə tuturuqsa, məktəbə qədər təhsil müəssisələrini nəzərdə tuturuqsa, Azərbaycanda 9-10-10 saat yarımlıq və 12 saatlıq və eyni zamanda 24 saatlıq bağçalar var. Sadəcə təhsilə görə deyirəm. Və bu fəaliyyətlər oradakı bu 12 saat elə quraşdırılıb ki, uşaqların fəaliyyətləri əvəz olunur və belə deyək də, onlar yüklənmirlər əslində. Oyun, tədris, gəzintidə araşdırmalar, tədqiqatlar və yaxud da fərdi işlər. Burada məsələlər var və bu şəkildə elə və ortada yatmağı var, uşağın yeməyi var və bu bunu yormur. Yəni gündəlik onun rejimini tənzimləyir. Məktəbə qədər təhsil məsələlərində. Ancaq məktəbə hazırlıq qrupları bildiyimiz kimi uşaqlar 2 saatlıq bura gəlirlər və burada cədvəlin düzgün qurulması əsas məsələdir. Normada uşaq həqiqətən də bu 2 saatlıq dövrü tam olaraq təhsilə adaptasiya ola bilmir. Və biz uşağımızı bu şəkildə yükləməyimiz də doğru deyil əslində. Bütün gün oturub yazı yazsın və yaxud da oxusun və yaxud da kitabla belə deyim fəaliyyətlər məşğulluq. Ancaq biz bütün günümüzü daha maraqlı tənzimləyə bilsək, oyunlarla fəaliyyəti təşkil edə bilsək, oyunda uşaq çox şey öyrənəcək. Və təhsil yükü belə deyim həmin o 2 saat dövründə biz əslində cədvəl artıq dövlət tərəfindən qurulub verilib və həmin cədvəldə sırf gigiyenik tələblər var. Yəni bu da Azərbaycan Respublikasının qanunu ilə tənzimlənir. Gigiyena tələbi 171 saylı sərəncam var və həmin sərəncama əsasən bunlar tənzimlənir və belə deyək də Tibb Universitetinin sırf bu ilə məşğul olan gigiyena kafedraları var ki, bu məsələlərlə məşğul olurlar və bu burada göstərilir ki, məsələn, 1-ci, 5-ci günləri riyaziyyat fənləri salınmamalıdır. Yəni bu bir qaydadır və bunun da səbəbləri var. Əlbəttə ki, indi bizim həkimlərimizdən gələnlər olsa, gigiyenistlərimizdən bunun səbəblərini yəqin ki, sizə izah edərlər. Mənim sahəm olmadığı, düz bilirəm, sadəcə sahəm olmadığı üçün bununla bağlı çox izahat vermək istəmirəm. Və riyaziyyat fənləri adətən həftənin orta günlərini salınır. Birinci dərslərinin salınmalı deyil, axırıncı dərsə də salınmalı deyil. Və hər bir idraki, yəni beyni, təxəyyülü, təfəkkürü işlədən fəndən sonra mütləq daha yaradıcı fəaliyyətlərə keçməlidirlər. Ona görə bu cədvəllər qurulanda elə bunlar nəzərə alınaraq gün ərzində 2, maksimum 3 fən keçilir, məşğələ keçilir məktəbə hazırlıq qruplarında. Ancaq məktəblərdə biraz fərqlidir. Artıq yaş dövrünə görə dəyişir. Bayaq bir misal göstərdim ki, ev tapşırıqları ən zərərli fəaliyyətlər sayılır. Düzdür, bugün kurikulumlar tələb edir ki, evə tapşırıq verilməsin. Ancaq valideynlər də tələb edir ki, evə tapşırıq verin. Normativdə valideyn düşünmür ki, həmin o azad olduğu dövrdə uşaq daha faydalı, fərqli fəaliyyətlərlə məşğul ola bilər ki, hansı ki tapşırıq onsuz da məktəbdə eləyir, məktəbdə keçir müəllim buna. Lazım olan hər bir informasiyanı müəllim onsuz da verir. Çünki valideyn olaraq bəzən olur ki, mənim özüm belə çətinlik çəkirəm uşağımıza ev tapşırıqlarında köməklik göstərmə. Çünki mənim sahəm olmayan bir məsələ ola bilər. Bunu daha çox yaxşı valideyn yox, müəllim eləyə bilər. Ona görə daha
fərqli və daha əhəmiyyətli fəaliyyətlə uşaq evdə məşğul ola bilər məncə. Dərs yükü düzdür şikayət eləyirlər deyirsiniz, ancaq əslində valideyn özü öz dərs yükünü çətinləşdirir. Məktəbdə kurikulumlarımız çox uşaq yaş dövrlərini düşünərək fikirləşilib və düzgün tənzimlənib. Heç dərsliklərimiz də o qədər çətindir. Çünki dərsliklərdə verilən tapşırıqlar səviyyələr üzrə verilib. Hər uşaq öz səviyyəsinə, öz potensial imkanına uyğun tapşırıqları yerinə yetirmək orada göstərilib. Sadəcə o bizim valideynlərimiz istəyir ki, bütün orada 10 tapşırıq olur. Yəni adətən 10 tapşırıq nəzərdə tutulursa, 10 tapşırıq onun da eləməlidir mənim uşağım və düşünür ki, dərs yükü çox çətindir. Əslində belə deyil. Elə danışarkən oyunlardan bəhs etdiniz. Erkən yaş dövründə pedaqoji nöqteyi nəzərdən oyunların əhəmiyyəti nələrdir? Ev şəraitində valideynlərə nə tövsiyə edərdiniz oyunlarla bağlı? Əslində oyunlar birbaşa bəzən indi oyunlar birbaşa oyuncaqlarla bağlıdır. Yəni məktəbə qədər yaş dövründə bayaq dediyimiz kimi hər bir yaş dövrünə uyğun öz oyuncaqları seçilməlidir. Uşağımızın öz potensial imkanına, istəyinə uyğun oyunlar seçilməlidir. Düzdür, bəzən uşaq istəməyən oyuncaqları da alıb onları oynada bilərik. Ancaq bunu uşağın marağını artırdıqdan sonra bu fəaliyyəti keçə bilərik. Normalda oyunlar məsələn daha çox bugün istifadə olunan oyunlar didaktik oyunlardır. Hansı ki valideynlər daha çox bu cür oyunlar alırlar mağazalardan. Didaktik məsələn də burada belə deyək də heyvanları öyrədən, müəyyən ətraf aləmlə tanışlıqla olan taxtadan ibarət oyunlar, konstruktorlar, quraşdırmalar və bunların hər biri əlbəttə ki çox əhəmiyyətlidir. Sadəcə o valideynlər bunlardan necə istifadə etməyi, düzgün necə faydalana biləcəklərini, uşağa həqiqətən əhəmiyyətli olmağını bilməlidirlər. Əslində uşaqlar oyuncaqlarla ana bətnində oynamağa ana bətnində başlayır. Onun ilk oyuncağı belə deyək də göbək bağı olur və onun əlləri, barmaqları olur. Yəni özü bilmədən belə bu oyuncaqlarla oynamağa başlayırlar. Yəni bunu oyuncaq formatında belə deyim, oyuncağa çevirirlər və sonra artıq doğulduqdan sonra əlləri ilə oynamağa başlayırlar, barmaq sormağa başlayırlar. Bunlar və valideynlər əlbəttə ki, düzgün düşünərək o işıqların, düzgün rənglərin seçimi, bunları düzgün tənzimləsələr, əlbəttə ki, uşaq oynamağı sevəcək. Bəzən, belə deyək də, bu oyunları oynayarkən uşaqlar qaydalara rəayət eləmirlər. Əslində, qaydalı oyunlar ən vacib oyunlardır. Sujetli rollu oyunlar ən vacib oyunlardır. Hansı ki, bugün əhəmiyyətli dərəcədə vacibdir. Məsələn, valideyn, belə bir şey deyim də, valideyn mətbəx dəstə alır uşağına, uşaq üçün. Və böyük bir dəstdir, qəşəngdir, gözəldir, rəngarəngdir. Gətirirlər bu oyuncağı, qoyurlar. Ancaq uşaq da özü üçün bilir onu. Bəlkə də cəlb eləyir, gətirir, bir dəfə oynadı, iki dəfə oynadı, qoydu və salam. Ancaq valideyn onunla düzgün oynamağı öyrətsə, çünki baxın, artıq 3 yaşın sonlarına yaxın uşaqları təqlid etmə başlayır. Onlar başlayırlar valideynlərini təqlid etməyə, valideynlərin etdiklərini etməyə. Məsələn, adi bir şey deyək, ütüdür. Çox rastlaşdığımız bir şeydir uşağın əlini ütüdə yandırması. Əl valideyn bu ütü dəstini alır, gətirir. Valideyn qoya bilər o ütü dəst, özü ütülədiyi müddətdə qoya bilər həmin ütü dəstini uşağına. Gəl bir yerdə ütüləyək. Öz ütüsü ilə ütüləyə bilər, uşaq öz ütüsü ilə. Və onu ütüləyə valideyn ona başa sala bilər ki, bax, bunun alt hissəsinə toxunmadan ütüləmək lazımdır, əlin yanmasın. Gəl düzgün ütüləyə. İndi görək necə ütüləsək, bunun qırışları qatda öz paltarlarından birini verə bilər. Yəni, bu oyundur əslində. Bizim üçün primitiv gələn bir şey uşağı inkişaf etdirir. Uşağı təhlükəsizliyi öyrətir, uşağı düzgün gigiyena qaydalarını öyrətir, düzgün davranış qaydalarını öyrətir və bunu edərkən bəzən olar ki, ola bilər, valideyn o ütü dəstini ala bilməyə bilər. Ancaq atanın köməyi ilə o ütü dəstini düzəldə bilərlər, bir ütü kardondan düzəldə bilərlər, bir ütü stol düzəldə bilərlər. Bunu yarada bilər valideynlər. Burada ata və ananın birgə işi çox vacibdir. Yəni, bu fəaliyyət
birgə aparılması vacibdir, əməkdaşlıq vacibdir və bu ünsiyyət düzgün qurularsa ailə daxili ünsiyyətlə uşaqlar düzgün inkişaf edəcək. Və bu misal göstərdiyim bu adi sujetli rollu oyun uşağın inkişafında inandırım o qədər əməyə sevgi yaranır orada, estetik zövqün formalaşması baş verir orada. Bayaq sadaladıqlarım idraki inkişafıdır, uşağın təhlükəsizliyidir. Eyni zamanda sosial mənəvi dəyərlər formalaşır. Ən vacibi Aynen. budur. Və hətta belə deyim də ailədəki qaydalar formalaşdırır Hı-hı. uşaq artıq ki, mənim anam belə ütülüyür. Sabah özü də bu yaddaşa həkk olunur və gələcəkdə Hı-hı. özü ana olarkən anasının etdikləri yadına düşəcək və bundan istifadə eləyəcək. Hı-hı. Yəni bu fəaliyyətlərin hər biri çox aşağı yaşdan başlayır və yaxşı olar ki, valideyn sırf uşaqları ilə süjetli rollu oyunlar oynasın. Buna barmaq arası baxmasın. Televizora baxmaqdansa mən qab yuyuramsa, uşaq da öz qabları dəstini gətirsin, yanımda onu oynasın. Multfilmə və yaxud da cizgi filminə baxmaqdansa bu fəaliyyəti eləsə, daha çox inkişaf eləyəcək, daha çox öyrənəcək və daha çox zehni biliklər əldə eləyəcək. Yəni biz buna əslində zehni bilik kimi baxmırıq, idrakin inkişafı kimi baxmırıq, ancaq ətraf aləmlə tanışlıq burada özünü göstərir. Ətrafın ictimai həyatla tanışlıq özünü göstərir və bu onun gələcəkdə inkişafına çox böyük təsir göstərir belə fəaliyyətlər uşaqların. Bəs uşaqların inkişafı üçün əlavə məşğuliyyətlər var ki, hansı ki musiqi ifa etmək, rəqsə getmək, yaxud idmanla məşğul olmaq. Bəli. Bunların əhəmiyyətindən bəhs etsəz, yəni bunlar uşağın şəxsiyyətinin formalaşmasında necə təsir göstərir? Bugünkü gün belə deyim, çox rastlaşdığımız bir şeydir. Valideynlər xoşdur uşaqlarını yükləməyi. Normativdə çox gözəl fəaliyyətlərdir. Hər biri, bayaq sadaladıq ki, ev tapşırığından yüklənməkdənsə, əlavə fəaliyyətlərlə məşğul olmağı daha əhəmiyyətlidir. Siz təsəvvür edin ki, valideyn də bunu dərk edir ki, əhəmiyyətlidir. Ancaq nə edir? Uşağı rəqsə də qoyur, uşağı şahmata da qoyur, uşağı rəsmə də qoyur, uşağı sonra musiqi hər hansı bir ay. Düzdür, bu təcrübəni özüm də eləmişəm vaxtı ilə bu pedaqoq olmağıma baxmayaraq və bunun fəsadlarını daha sonra mən gördüm övladlarımda. Çünki uşaq, şahmata qoyduğum uşaq rəsmə belə deyim də, həvəsi var idi və mən bunu rəsmə qoymamışdım. Və bugünkü gün uşaq şahmatdan zəhləsi gedir, belə deyim də, belə nifrət eləyir. Heç cür şahmat taxtasının arxasına oturmaq istəmir. Halbuki dərəcələr olmalı. Ancaq rəsim çəkir. Özü özündə onu formalaşdırdı və rəsim çəkir. Və bu da eynən də uşaqlarımızda çox travmalar yaradır. Və əgər hər hansı bir peşəyə qarşı, hər hansı bir fəaliyyətə qarşı və mən məsləhət görərdim ki, valideyn bayaq dediyim kimi uşağın potensial imkanını, onun həvəsini, onun istəyini nəzərə alsın. Mən mütəxəssis olaraq bunu bilə-bilə mən hətta bu səhvləri elədim. Düzdür, valideynləri qınamıram bundan sonra. Ancaq yaxşı olar ki, bugün mən o təcrübəni yaşadım və görürəm ki, ziyanları, fəsadları var. Və valideynlər yaxşı olar ki, uşaqların istəyini nəzərə alsınlar. Və uşaqların daha çox potensial imkanları haradır, nəyi bacarırlar, nəyi sevirlər, nəyi hiss edərək fəaliyyətə çevirə bilirlər, onu tapsınlar. Əlbəttə ki, bu fəaliyyətlərin, əlavə fəaliyyətlərin hər biri, əlavə dərnəklərin hər biri çox xeyirlidir. Məsələn, ola bilər ki, biz düşünürük ki, mən uşağımı rəqsə qoyum, daha hərəkətli bir şeydir, uşağın bədəni, quruluşu yaxşı olsun, gözəl görünüşə malik olsun. Ancaq uşaq bunu sevmir. Yəni, bu mənim istəyimdir, uşağın gözəl görünməyi, uşağın. Ancaq uşaq sevmirsə, əlbəttə ki, onun sevdiyi yönü tapmaq və ora aparmaq. Ola bilər, orada uşaq 2-3 dənə nəyisə seçə bilər, ancaq sevə-sevə bunu edirsə, əlbəttə ki, onun sonunda nəticə əldə eləyəcək. Ancaq sevməyərək edirsə, valideyn bilsin ki, bu uşaq ora zorla gedirsə, bu sona qədər getməyəcək. Bu elə yarımçıq olaraq həmin dövrdə uşaq artıq özünü dərk eləyən kimi öz istədiyi ilə məşğul olmağa başlayacaq. Və sizin çəkdiyiniz əziyyət heç bir şey olacaq, yəni qalacaq kənarda. Ona görə yaxşı olar ki, uşaqların istəklərini, onların sevdikləri fəaliyyətlərə cəlb eləyək. Və bundan sonda bilmirik, bəlkə sabah yaxşı rəssam olacaq bu uşaq, istədiyi işlə məşğul olursa, yaxşı musiqiçi olacaq və yaxud da yaxşı riyaziyyatçı olacaq, fərqi yoxdur, istənilən bir peşə sahibi olacaq, ancaq sevdiyi işlə məşğul olaraq. Ancaq sevdiyi işlərlə məşğul olduqda, haradasa uşaqlar sistemli olmağı da öyrənir, belə deyə bilərik.
bəli, düzdür. Bəli, əlbəttə ki. Hı-hı. Çünki sevir bu işi. Məsələn, məktəbdən gəlir və sevinərək gəlir ki, bugün məsələn, mən rəqsə gedəcəm. Və bunu Hı-hı. istəyərək edir. Bir də var, məktəbdən istəməyərək gəlir ki, vay, bugün mənim rəqs günümdür. Hı-hı. Və bu fəaliyyət çox davam etməyəcək. Müəyyən müddətdən sonra o uşaq o fəaliyyəti onsuz da atacaq. Valideynlərimizdən gələn bir suallardan biri də budur ki, son zamanlar uşaqların erkən yaşlardan 2-3 dildə danışmasına meyillidir valideynlərimiz özü də. Buna münasibətiniz necədir? Yəqin ki, o üz mimikalarım bunun əlbəttə ki, pis olma, pis münasibət bəslədiyimi göstərir. Çünki bayaq birinci başlayanda dediyimiz nitq problemləri, bu elə buradan qaynaqlanır. Çünki, baxın, 3 yaşına qədər uşaqda tam olaraq lüğət formalaşır, lüğət ehtiyatı formalaşır. Və biz bu lüğət ehtiyatının formalaşmasına, belə deyim, təkan verməkdəsə, ona qarşısına müəyyən sədlər çəkirik. Uşaq bu lüğət ehtiyatının zənginləşməsi 3 yaşından, düzdür, davam eləyir ömür boyu biz lüğətimizi zənginləşdirir, ancaq 3 yaşına qədər əsas dil formalaşır. Və bu dil onun düşünən dilidir. Düşünən dil də hansı dildir? Ana bətnində olduğumuz zaman biz eşitdiyimiz dil bizdə formalaşan, yəni formalaşan bir dildir. Və bu bizim, əgər mənim valideynlərim Azərbaycanca danışırlarsa öz aralarında, mən düşünən beynim deməli həmin dildədir. İstər istəməz biz düşünərkən Rusca bildiyimiz halda və yaxud da ingiliscə bildiyimiz halda məsələn istənilən adam özü bir buna diqqət yetirsin. O istər istəməz ilk dilinə çevirir. Sonra o dildə nə isə deyir. Və bu əlbəttə ki uşağın inkişafına çox böyük ziyan vurur. Yaxşı, bəli deyirlər ki bu alimlərin araşdırmaları var ki uşaq 6 yaşına qədər dövrdə çox dil öyrənə bilər, 2-3 dil öyrənə bilər. Bəli öyrənə bilər. Ancaq bir şərtlə ki 3 yaşına qədər qoyun uşaq bir dildə danışsın, tam dili formalaşsın. Ondan sonra istədiyiniz qədər uşağınızı dil öyrədə bilərsiniz. Ancaq çalışın ki o öyrən onun dil açdığı dil elə onun bayaq dediyim kimi düşünən dili olsun. Yəni ana bətnində eşitdiyi dil və yaxud da valideynlərin danışdığı dil belə deyək. Bəzən olur evdə heç kəs rusca danışa bilmir. Bugünkü günün ən böyük bəlası budur. Heç kəs rusca danışa bilmir, ancaq uşağımıza rus dili öyrətməyə çalışırıq və rus sektoruna qoymağına, rus bölməsinə qoymağa çalışırıq. Və sabah əlbəttə ki, uşaq o dili öyrənir də, ancaq çətinlik çəkir, bir il, iki il ən azı geri qalır digər uşaqlarda. Çünki o bu dildə nə düşünə bilmir, bu dildə o araşdıra bilmir, bu dildə o fikirləşib, fikrini ifadə edə bilmir və bu onu bu dildə danışa bilənlərdən geri salır. Çox sağ olun Xəlidə xanım. Bir daha diqqətinizə çatdırım ki, hörmətli valideynlər, əziz izləyicilər, bu canlı yayım Avropa İttifaqının maliyyə dəstəyi ilə UNICEF-in Azərbaycandakı nümayəndəliyi və Regional İnkişaf İctimai Birliyinin birgə həyata keçirdiyi Erkən Uşaqlıq Dövründə İnkişaf layihəsi çərçivəsində təqdim olunur. Xəlidə xanım, təşəkkür edirəm sizə dəyərli məlumatları bizlə bölüşdüyünüzə görə. Əziz izləyicilər, hörmətli valideynlər, sizə də izlədiyinizə görə təşəkkürümü bildirirəm. Növbəti canlı yayımlarda görüşərik. Sağ olun.